artisti Rafail Dadaşov ikinci Fəxri Xiyabanda dəfn edilib. Telegraf.com xəbər verir ki, aktyorun dəfn mərasimində ailə üzvləri ilə yanaşı Mədəniyyət Naziri Əbülfəz Qarayev, Akademik Milli Dram Teatrının rəhbəri Azərpaşa Nemətov və yaxınları iştirak ediblər. Qeyd edək ki, Rafail Dadaşov ötən gün 74 yaşında xərçəng xəstəliyindən dünyasını dəyişib. Allah rəhmət eləsin.